Salam, Bakı şəhəri Xətai rayonu 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmailova. Bildiyiniz kimi, Rusiyanın 19-cu əsrin 40-cı illərində Şimali Azərbaycanda həyata keçirdiyi tədbirlər feodal xarakterliyi daşıyırdı və bu dövrdə kapitalist münasibətlərinin inkişafına feodal qaydaları mənfi təsir göstərirdi. Bəs gəlin görək, Rusiyanın müstəmləkə əsarətində saxladığı Şimali Azərbaycanda yeni islahatlar keçirməsi hansı zərurətdən irəli gəlirdi? Rusiyanın marağı nədən ibarət idi? Bugünkü dərsimiz burjuva islahatlarıdır. 19-cu əsrin 40-cı illərində Çar hökuməti Şimali Azərbaycanda kəndli islahatı həyata keçirdi. Ancaq bu islahat sonrakı 10 illiklərdə özünü doğrultmadı. Çünki 19-cu əsrin 2-ci yarısında artıq kapitalist münasibətləri formalaşırdı. Bu münasibətlərin formalaşmasına isə mani olan ən vacib şərt feodal qaydalarının qalması idi. Cəmiyyətdəki bu prosesləri aradan qaldırmaq üçün Çar hökuməti yeni qaydalar qəbul etməli idi. Mərkəzi quberniyalarda yaranan yeni fabrik və zavodları ucqarlarda müstəmləkə torpaqlarında olan xam mal və yanacaqla müntəzəm və böyük həcmdə təmin etmək imperiyanın ali mənafeyinə xidmət edəcəkdi. 1861-ci ildə Mərkəzi Rusiyada kəndli islahatı keçirildi. İslahatın nəticəsində kəndlilərin təkimçilik hüququ ləğv edildi. Azərbaycanda isə sahibkarlarla kəndlilər arasında yalnız torpağa görə asılılıq münasibətləri mövcud idi. Məhz bu səbəbdən də sahibkarlarla kəndlilər arasında sosial ziddiyyətlər o qədər də dərin deyildi. Bundan əlavə, hökumət ölkəmizdə kəndli islahatının həyata keçirilməsi üçün münasib şərait olmadığını bəhanə edir və öncə hazırlıq tədbirləri görülməsinin vacibliyini qeyd edirdi. Bütün bunlar hökumətə islahatı təxirə salmağa imkan verdi. Lakin hökumət gec də olsa, ucqarlarda, o cümlədən Azərbaycanda kəndli islahatını keçirməyə məcbur oldu. Kapitalist münasibətlərinin inkişaf etdiyi Rusiyanın mərkəzi quberniyaları ilə Cənubi Qafqazdakı müstəmləkələrin iqtisadi imkanları bir-birini tamamlamalı idi. İslahat keçirtmək üçün ilk növbədə dövlət, sahibkar və kəndlilərin pay torpaqlarının sərhədləri dəqiqləşdirilməli idi. Çar hökuməti bəs bu məqsədlə 19-cu əsrin 60-cı illərin əvvəllərində Cənubi Qafqaz Mərs Palatası yaratdı. Mərs, tarla, bağ, bostan və s. sahəsini bir-birindən ayıran sərhəd deməkdir. İkinci mühüm addım isə bəy komissiyalarının yaradılması oldu. Bakı, Tiflis, İrəvan və Şuşada fəaliyyət göstərən bu komissiyalar ali müsəlman təbəqəsinin tərkibini dəqiq müəyyənləşdirməli idi. 1870-ci il may ayının 14-də Rusiya Şimali Azərbaycanda sahibkar kəndlilərinin torpaq quruluşunu həll etmək üçün əsasnamə imzaladı. Əsasnamədə 3 vacib məsələyə toxunulurdu. Kəndlilərin feodal tabeliyindən azad edilməsi, pay torpağı, vergi və mükəlləfiyyət. Əsasnamiyə görə sahibkar kəndlilərinin feodal asıllığı ləğv edildi və sahibkar kəndlilərinin ixtiyarında olan pay torpaqları, bununla yanaşı meyvə, tut, üzüm bağları onların daimi istifadəsinə verildi və onların pay torpaqları hesab edildi. Kəndli öz pay torpağını satın alıb xüsusi mülkiyyətinə çevirə bilərdi. Lakin satın alınacaq yararlı torpaqlar bir kəndli üçün 5 desiyatindən çox ola bilməzdi. Bundan artıq olan torpaq sahəsi mülkədarın xeyrinə kəsilib götürülürdü. Həm də torpaq sahibinə icazə verilirdi ki, bütün yararlı torpağın 3-də 1 hissəsini öz ixtiyarında saxlasın. Bəy komissiyaları tərəfindən Şimali Azərbaycanda 1188 nəsil əsil nəcabətli bəy nəsli kimi tanındı. Təxminən bir o qədər, yəni 1048 nəslə bəy titulu verilməsindən imtina edildi. Bundan əlavə Şirvan, Lənkəran və Bakı xanlarının nəsli hüquqları təsdiq edildi. Lakin Azərbaycanın ali müsəlman təbəqəsinə daxil olan bəylər Rus sədəgənləri ilə bərabər hüquqlara malik deyildilər. Onların ali hakimiyyət orqanlarında təmsil olunmalarına imkan verilmirdi. Satın alma zamanı dövlət tərəfindən sahibkar kəndlisinə heç bir yardım göstərilmədi. Məhz bunun nəticəsi idi ki, Azərbaycanda sahibkar kəndliləri pay torpaqlarının sahibkarına çevrilə bilmədilər və uzun müddət onlar müvəqqəti, mükəlləfiyyətli vəziyyət halında yaşamağa məcbur oldular. Kəndli istifadə etdiyi torpağa görə mal cəhət, məhsulun 10-da 1-i qədər vergi ödəməli idi. Məhsulun yerdə qalan hissəsindən isə sərbəst şəkildə istifadə edə bilərdi. Biyar ləğv edildi və hər desiyatın pay torpağına görə pul ödənişi ilə əvəz olundu. Bu cəhətinə görə islahat burjuva xarakteri daşıyırdı. Lakin islahatın həyata keçirilməsi ləng gedirdi. Ona görə də sahibkar kəndliləri öz pay torpaqlarının mülkiyyətçisinə çevrilə bilmədilər.
torpağın alqı-satqı obyektinə çevrilməsi və kəndlilərin rəsmi olaraq asılılıqdan azad edilməsi ilə Şimali Azərbaycan kəndlərində kapitalist münasibətlərinin inkişafına yol açıldı. Rusiya hökuməti tərəfindən 1872-1876-cı illərdə bir desiyatın torpağın qiyməti məhsuldarlığından asılı olaraq Bakı quberniyalarında 18 rubldan 30 rublə qədər, Yezavetpol quberniyasında isə 25 rubldan 52 rublə qədər müəyyən edildi. Hətta rəsmi dairələr belə bu qiymətlərin mövcud vəziyyətə uyğun olmadığını etiraf edirdilər. Məhz bu səbəbdən Qafqaz canişini bu sənədləri imzalamaqdan imtina etdi. Hesablamalara görə Bakı quberniyasında bir desiyatın torpağın qiyməti Minsk quberniyasına nisbətən 25 dəfə, Həştərxan quberniyasına nisbətən isə 20 dəfə baha idi. İndi isə məhkəmə islahatı haqqında danışaq. Şimali Azərbaycanda güya əhalinin ictimai şüur cəhətdən geri qalması bəhanəsi ilə Çar hökuməti məhkəmə islahatını xeyli ləngitdi. 1866-cı ildə keçirilən məhkəmə islahatına əsasən silki məhkəmələr ləğv edildi və əhalinin bütün təbəqələri üçün ümumi məhkəmələr yaradıldı. Məhkəmə iclasları açıq keçirilməli idi. Rusiyadan fərqli olaraq Şimali Azərbaycanda məhkəmə hakimləri əhali tərəfindən seçilmir, Qafqaz canişini tərəfindən təyin edilirdi. Məhkəmə hakimi vəzifəsinə bir qayda olaraq Rus və ya digər xristiyan xalqların nümayəndəsi təyin edilirdi. Məhkəmə işi yalnız rus dilində aparıldığından iclaslarda tərcüməçi iştirak edirdi. Bütün bu çatışmazlıqlarına baxmayaraq məhkəmə islahatında olan yeniliklər mütərəqqi hadisə idi. Rusiya İmperiyasının şəhər islahatı keçirməkdə əsas məqsədi şəhər əhalisi içərisində xüsusi sayı artmış sənayeçilərin və tacirlərin şəhərlərin ictimai-siyasi həyatında fəal iştirak etmək tələbi ilə bağlı idi. 1870-ci il iyunun 16-sında Mərkəzi Rusiyada şəhər özünü idarə orqanlarının təşkili haqqında əsasnamə qəbul edildi. Həmin əsasnaməyə görə şəhər dumasına seçkilərdə yalnız 25 yaşına çatmış, şəhərdə yaşayaraq rüsum ödəyən və müəyyən əmlaka malik olan kişilər iştirak edə bilərdilər. Bu əsasnamə ilk dəfə 1878-ci ildə Bakı şəhərində tətbiq edildi. Əsasnaməyə uyğun olaraq Bakı Şəhər Duması və Dumanın icra edici orqanı olan şəhər idarəsi yaradıldı. Şəhər idarəsinin başçısı yalnız rus olmalı idi. Başçını Şəhər Duması seçsə də Daxili İşlər Nazirliyi təsdiq edirdi. 1878-ci ildə Bakıda Dumaya seçkilər keçirildi. İlk Dumaya 72 nəfər, sonralar 75 nəfər üzv seçilmişdi. Duma üzvünə o zaman qlasnı deyilirdi. Fərmana görə Azərbaycanlı nümayəndələrin sayı Duma üzvlərinin ümumi sayının yarısından çox ola bilməzdi. Şəhər başçısı isə xristiyan əhalidən olmalı idi. Şəhər Dumasının səlahiyyətlərinə şəhər təsərrüfatının idarə edilməsi, xalq təhsili, yerli ticarət və yanğınla mübarizə kimi vəzifələr daxil idi. Şəhər Dumasında bütün işlər rus dilində aparılırdı. Çar hökuməti 1892-ci ildə yeni şəhər əsasnaməsi qəbul edərək qubernatorların şəhərlərin özünü idarə işlərinə müdaxilə etmək hüquqlarını genişləndirdi. Bu əsasnaməyə uyğun olaraq Yelizavetpolda, yəni Gəncədə, tam həcmli şəhər özünü idarəsi, Lənkəran, Şəki, Şamaxı, Quba və digər şəhərlərdə isə səlahiyyətləri məhdud olan idarəçilik tətbiq edildi. Bugünkü dərsimizdə biz 19-cu əsrin ikinci yarısında Çar Rusiyasının Şimali Azərbaycanda həyata keçirdiyi burjuaziya islahatları ilə tanış olduq. Növbəti dərslərimizi izləməyi unutmayın.